Müəyyən mövzular, çətin mövzular, müəyyən tip tapşırıqlar, hansılarla ki biz görürük ki şagirdlər və namizədlər çətinlik çəkirlər o tapşırıqları yerinə yetirsin. Onların da demək sayının azalması, sualların bir növ təqdim olma formasının dəyişməsini biz nəzərə almışıq. Müəyyən modelləri biz jurnallarda çap etmişik və onu da deyim ki, misal üçün 9-cu siniflə əlaqədar mən onu indidən deyə bilərəm ki, bizdə nəzərdə tutulmuşdu yazılı cavablarla bir neçə sual. Ola bilsin ki, orada yalnız qapalı suallar və kodlaşdırma tələb edən suallar daha çox olsun.